Herkese salam. Microbit menülerini nezardan keçirdiğimiz video seriyamıza devam edirik. Önceki iki video ərzində biz Basic menüsünü ve Input menüsünü nezardan keçirmişdik. Bu gün isə biz Music Menüsü ilə tanış olacağıq. Music Menüsünün içərisində bir sıra alt bloklar var və bunların hər birinin nə iş yaradığını bu video ərzində öyrənəcəksiniz. Təbii ki, bunlardan artıq hansı məqsədlərlə istifadə edib necə bir layihələr ortaya çıxarmaq sizə qalmış bir işdir. Yeri gəlmişdən qeyd eləyim ki, çox güclü alətləri var Music Menüsünün. Gəlin o alətlərin hər biri ilə bir-bir tanış olaq. İlk öncə birinci blokumuz Play Melody at Tempo adlandırılır. Bu herhangi bir melodya parçasını verilmiş tempoda yani verilmiş e, intensivlikte oxutmağa, oynatmağa icazə verir. Bunu yerinə yetirmək üçün ya Forever ya da On Start boxlarından birini gətirə bilərsiz. Məsələn mən On Startı gətirdim. Bunu On Startın içərisinə yerləşdirdiyiniz zaman o aktivləşir. Təbii ki, fonda səs gələ bilər. Bu ə, proqramın icazəsindən gələcək səslərdir. Bu video ərzində belə səslərə alışmağınızı tövsiyə edirəm. Bu hissəni vurduğunuz zaman burada açılan menyudan özünüz səslər yarada bilərsiniz. Yəni burada tonlar var. Məsələn, bilmirəm indi səslər fona düşür yoxsa yox. Çünki mən mikrofon istifadə eləyirəm. Bu şəkildə müxtəlif tonları əlavə edib onlarla melodiya yığa bilərsiniz. Əgər bunlar sizə uyğun deyilsə, yəni bunları etmək istəmirsinizsə, burada qalereya var. Həmin qalereyadan da hazır tonlardan istifadə edə bilərsiniz. Baxın, burada bir sıra tonlar var və siz bu tonları bura gətirib sonra bunları təzədən redaktə etməyə imkanına da sahibsiniz. Və Burda tempo var. Tempo nədir? Bu musiqi parçasının nə qədər intensiv səslənəcəyini göstərir. Və aydın məsələdir ki, deməli 40 ilə burda 500 arasında müxtəlif qiymətlər alır bu. Əgər siz bunu 40-a qoyursunuzsa, tonlar bir-birinin ardınca asta-asta səslənir. Bunu qaldırdıqca tonlar bir-birini daha tez əvəz etməyə başlayır. Bu bəsit melodiyalar qurmaq üçün olan bir funksiyadır. Əgər sizi daha ciddi melodiyalar maraqlandırırsa, onda sizə lazım olan ton bölməsindən birinci blokdur. Bu blokda isə siz hər hansı bir melodiya parçasını, hər hansı bir bit intensivliyində səsləndirə bilərsiniz. Əvvəlcə gəlin melodiyalarla tanış olaq. Melodiyalarımız burada hər hansı bir pianino e, ikonu var. Bu pianinonun dillərində yerləşdirilib. Burada nəzərinizə çatdırmaq istədiyim bu rəqəmlərdir. Bunun minimumu 131, maksimumu isə 988-də. Əgər siz bundan daha aşağı və ya 988-dən daha yuxarı tonları səsləndirmək istəyirsinizsə, bu zaman pianodan çıxıb içəri daxil olub bu istiyə hər hansı bir rəqəmi, məsələn, mini Buraya yazıb enter vura bilərsiniz. Və burada artıq biz 1000 herzlik bir ton səsləndiririk və ya siz bunun e, bu diapazondan aşağıda olan hər hansı bir tonlarda səsləndirə bilərsiniz. Burada bir şey də qeyd eləyim ki, bəzən olur ki, iki dilin arasındakı tonlara müraciət etmək məcbur olursunuz ki, bunu burada etmək mümkün deyil. Məsəl üçün birinci ton 131-dir, onun ardınca gələn ton 139-dur. Yəni 131-dən 139 arasındakı qiymətləri ancaq əllə daxil eləyib həmin tonu səsləndirə bilərsiniz. Bu təbii ki hər səsə uyğun gəlir. Onda hər hansı bir ton seçək qalsın orada. Low B yazır. Alçaq B və baxaq middle E. Bəli. İndi burada bit var. Bu bit nə deməkdir? Məsələn, əgər bunu 1 qoyursunuzsa, 1 ton özünə ayrılmış vaxt çərçivəsində səsləndirilir. Əgər 1/2 qoyursunuzsa, tonun səslənməsinə sərf olunan zaman azalır, yəni yarı yarıya düşür. Sonra 1/4, 1/8 və 1/16 də var. Əgər siz tonun müddətini uzatmaq istəyirsinizsə, bu zaman 2 və 4-lərdən istifadə edib tonu daha uzun müddət səsləndirə bilərsiniz. Bununla da tanış olandan sonra müzik menyusunda növbəti hissə var. Ringtone hər hansı bir e, tonu səsləndirməyinizə imkan verir. Bunun yuxarıdakından fərqi nədir? Bu mütəmadi olaraq səslənir. Yəni bu dayanmayacaq. Məsələn, siz burada hər hansı bir ton qoyduğunuz zaman bu ton burada mütəmadi olaraq səslənəcək və dayanmayacaq. Təbii ki, bizim burada müzik menyusunda onu dayandırmaq üçün imkanlarımız var. Yəni həmin e, bəndlərdən, bloklardan istifadə edib onu dayandıra bilərsiniz. Yəni bu mümkündür. E, təbii ki, mən bunlar haqqında sizə məlumat verəcəm. Yəni burada da bayaqki kimidir. Hər hansı bir tonu seçirsiniz, sadəcə bayaqkindən fərqli olaraq bu sizə onu dayanmadan, yəni durmadan, kəsintisiz olaraq səsləndirməyə imkan verir. Music menu ilə davam edərək, burada rest var. Hər hansı bir bit intervalında pauza etməyinizə imkan verir. Məsələn, hər hansı bir ton səslənir və sizə lazımdır ki, hardasa bir yerdə müəyyən bir pauza olsun. Yəni dayansın musiqi. Yəni belə deyək də, yarım bitdiyi nədər, dörddə bir bitdiyi nə vesayilə müddətindən bu musiqi parçası dayansın. Yəni heç nə çalınmasın. Bunun üçün də bax bundan istifadə edə bilərsiniz bunda kənara qoyduq. Music menyusuna daxil oluruq, davamına baxırıq. Burada görürsünüz ki, middle C var. Bu middle C aydın məsələdir ki, bloka birbaşa daxil olmur. Keçən dərsdə öyrəndiyimiz kimi, bunları bloka daxil etmək istəyirsinizsə, string şəklində bunları hardasa nümayiş etdirə və ya hər hansı bir e, funksiyanın içərisində istifadə edə bilərsiniz. Məsələn, burada middle C verdiyimiz zaman həmin C middle-ın e, bayaq rəqəmlər göstərdim sizə. Həmin Rəqəmlərdən hansının da icra olunduğunu göstərir. Məsəl üçün mən bura 100 yazsam sadəliyi üçün Enter vursam 100 hektlik bir səsdir və ekranda görürsüzmü 100 yazılır. Yəni bura hər hansı bir ton seçib həmin tonun hansı belə deyək daha hərəsə uyğun gəldiyini, hansı intensivlikdə musiqiyə uyğun gəldiyini ekrana çıxara bilərsiniz. Bu bunun üçün nəzərdə tutulub və təbii ki bundan başqa məqsədlər üçün də siz öncəki öyrəndiyiniz məlumatlar əsasında istifadə edə bilərsiniz. Ondan sonra volyum bölməsinə gəlirik. Volyum təbii ki səsin belə deyək da normasıdır. Artırıb azaltmaq imkan verir. İlkincə siz set volyumu eləyə bilərsiniz. Yəni hər hansı bir səsi hansısa bir qiymətə köçürə bilərsiniz. Bu hansı intervalda dəyişir? Aydın məsələcə 0 ilə 255 kəsər qiymətlərdə olduğu kimi dəyişir. Yəni buradan siz səsin tonunu artıra və ya azalda bilərsiniz. Bir növ bu sizə səsin tonunu idarə etməyə imkan verir. Bununla da tanış olandan sonra müzik menyisi ilə davam edirik. Burada volyum var. Səsin qiymətini hər hansı bir parametr şəklində çıxışa vermək istəyirsinizsə, bu sizin üçün çox gözəl bir e, funksiyadır. Məsələn, basic menyisinə gəlib show name seçə bilərsiniz və nömrə yerinə volyum qoya bilərsiniz. Yəni oxunan musiqinin tonunu, yəni hansı e, tonda oxunduğunu, məsələn, bu dəqiq 255 yazır, yəni maksimum qiymətdə oxuyur, e, tənzimləyə bilərsiniz. Məsələn, bunu öncəki ilə bir yerdə istifadə etsək Məsələn bura fikir verək. Set volumı məsəl üçün 127, ondan sonra da volumı göstər. İndi mən orada 127 görməliyəm. Bəli 127. Çünki mən qiyməti 122-yə dair köklədim və onu sonra da ekrana çıxar dedim. Ha bu şəkildə bunlarla da maraqlı layihələr hazırlamaq üçün istifadə edə bilərsiniz. Müzik menüsü ilə davam edəyəm. Müzik menüsündə biraz aşağıda Stop All Sounds var. Bu çox maraqlı bir funksiyadır. Bunun ayaqkindən bir cüzi fərqi var, bunu demək istəyirəm. Burada musiqinin hər hansı bir bit e, in, e, miqdarında saxlaya bilərsiniz. Yəni bir bit miqdarında pauza edə bilərsiniz, cüzi bir pauzadır. Bu isə ümumiyyətlə bütün musiqiləri kəsir. Yəni hər hansı bir şərt daxilində bütün musiqilərin e, səsləndirilməsini dayandırmaq istəyirsinizsə, sizə lazım olan funksiya budur. Yəni stop all sounds, yəni bütün səslərin hamısını kəsmək üçündür. Bunu istifadə edə bilərsiniz az öncə rezərdən keçirdiyimiz sonsuz davam edən səsləri kəsmək üçün. Məsələn, burada yuxarıda mən göstərmişdim onu. Bunlar sonsuz davam edir. Kəsmək üçün stop all sounds əmrindən istifadə ilə bilərsiniz. Music menu ilə davam edəyəy. Aşağı hissədə bizi gözləyir tempo. Tempo hissəsi Ayda məsəlki bizim az öncə burada göstərdiyimiz kimi baxın burada biz ona baxmışdıq 120 yazılan yerdə az öncə göstərdiyimiz kimi tempodur. Yəni nə tempdir, nə qədər intensiv və ya nə qədər slow olacağını sizin üçün müəyyən eləyir. Burada change tempo by hər hansı bir qiymətlə tempu dəyişdirə bilərsiniz. Tutaq ki 2 ilə tempun qiymətini artırırsınız. Yəni əgər hər hansı bir hal baş versə sizin proqramınızda siz səsin temposunu verilmiş qiymətə qədər artdıra və ya azalda bilərsiniz. Bəs necə azaldırsınız? Qarşına sadəcə mənfi yazırsınız. Yəni mənfi 2 yazdığınız zaman azalır, müsbət 2 yazdığınız zaman da təbii ki, o həmin tempoda artır. Bu da temponu artırmaq üçündür. Burada başqa bir tempo ilə bağlı maraqlı funksiya e, set tempo hər hansı bir qiymətə. Deməli, burada onun az öncəkindən fərqini də izah eləyək. Burada temponu hər hansı bir qiymətə qədər artırıb və ya azaldırsınız. Burada isə temponu qanqret hər belə qiymətə köçürürsüz. Məsələn, bunu adətən belə işlətdilər. Yəni birinci bunu qoyurlar, hər hansı bir qiymətə köçürürlər. Sonra hər hansı bir şərt daxilində tempdə artım və ya azalmanı təşkil edirlər. Yəni bu da artıq sizin ə, məharətinizə qalmış ki, bundan necə öz layihələrinizdə istifadə edəcəksiniz. Onun sonra davam edirik. Burada hər hansı bir bitin e, qiymətini verirsizsə, millisaniyələrlə verir. Məsələn, əgər mən basic-dən show number desəm və show number-in içərisinə bu biti yerləşdirsəm, hər bitin nəcə millisaniyə davam etdiyini ekranda görə bilərəm. Baxın, bir bit bir 500 millisaniyə müddət çəkir. Əgər mən bunu yarıya salsam, aydın məsələ ki, 500-ün yarısı olan bir qiyməti ekranda görməliyəm. Baxın, görürsüzmü? 250 qiymətini gördüm mən ekranda. Yəni burada hər bir bitə düşən müddəarı millisaniyələrlə sizə göstərir bu qutu. Onda bu şəkildə sildik və bunu da silək, biz davam edək müzik mənsüilən. Burda şaha doğru gəlirik, bitləri nəzərdən keçirdik. Tempo, temponun qiymətini verir. Yəni bu sizdə bitin qiymətini millisaniyə ilə verir. Bu içə temponun qiymətini verir. Yəni tempoya hansı qiyməti təyin etmisinizsə, həmin qiyməti ekrana çıxarmaq üçündür. Melody Advanced hissəsində isə bizi daha maraqlı şeylər gözləyir. Gəlin bunlara baxaq. Start Melody hər hansı bir melodiya tipini, yəni qalereyada olan hər hansı bir melodiya tipini bir dəfə, həmişəlik, bir dəfə fonda və həmişə fonda e, istifadə etməklə oxutdura bilərsiniz. Məsələn, burada dada dumdur, bu dəqiqə məlhü parçasıdır. Bunu hər hansı bir başqa məlhü parçası ilə əvəz edib, hər hansı bir verilmiş miqdar qədər onu e, belə deyək də oxutdura bilərsiniz. Burada bu hissəni açırsınız və burdan necə oxutdurmaq istədiyinizi də seçirsiniz. Ondan sonra Music menu-su ilə davam edirik. Aşağı doğru gələndə bizdə Stop Melody All var. Bunun bayaqkindan bir fərqi var. Baxın, burada bayaq da ona bənzər bir şey var idi. Məsələn, 3 dənə var idilər. Yadınıza gəlirsə, rest one bit, yəni müəyyən bir bit miqdarında istirahət elə, yəni heç oxutdurma. Stop all sounds bütün səsləri saxla və ya bu yeni. Bu yeni isə nə işə yarayır? Burada siz seçim eləyə bilərsiniz. Yəni bütün səslərimizi saxlamaq istəyirsiniz, ancaq fondakı səslərimizi saxlamaq istəyirsiniz, yoxsa fonun səsi fon səsinin üstündən gedən səslərimizi saxlamaq istəyirsiniz? Yəni bu seçimi etməyə sizə bu ə, belediyelikte kod bloku e, köme eləyir. Bunu da bu şekilde nezarden geçirdik. Müzikle devam edirik. Burada e, her hansı bir şərtə bağlı, yəni musiqi tonunun şərtinə bağlı əməliyyat icra edə bilərsiz. Yəni burada baxın, çox seçim var. İlk öncə baxaq, ne, melody note played, yəni melodiya oynadıldı, melody started, melodiya başladı, melody ended, sonlandırıldı, melody repeated, melodiya dəyişdirildi, background melody note played, fon musiqisi oynadılmadı, background melody started, fon melodiya ended, belə-belə, belə-belə, repeated təkrarlandı, paused, pauz olundu, e, deməli resume et Ə, qaldı və s. yəni bu şərtlərə bağlı olaraq ən azı bir şeylər yaza bilərsiz. Məsəl üçün mən basic-dən 따큐 쇼 스트링케트əri bura qoysam, əgər burada məsələn Melody ended, Melody ended olsa ya da Melody started, Melody started olsa, ekrana hello yazsın. Yəni mahnı tonu başlayanda, melodi başlayanda ekranda hello sözü görünsün deyə belə bir xırda kod bloku yığdım. Yəni bundan siz də təbii ki, eləyə bilərsiniz. Blokları sildik. İndi isə gəldik Music menu-muzla davam edək. Son bir neçə əmr qalıb. Yəni yadınızdadsa biz dedik Microbit-in 2-ci versiyası var. Yəni V2, 2-ci versiya. Bu təbii ki, bizdə olanlar deyil. Bizdə olanlar 1.5 versiyasıdır, yəni 1.5 versiyası. Əgər e, kimsə ikinci versiyanı əldə edə bilibsə, orada tamamilə başqa şeylər görə bilərsiz. Orada başqa musiqi tonları var və bu blok ona xidmət edir ki, həmin musiqi tonunu e, bitənə qədər icra eləyir, bitənə qədər onu səsləndirir. Bu aşağıdakı isə hər hansı bir musiqi tonunu səsləndirir və bu isə E, built-in speaker-ı yandırır və ya söndürür. Built-in speaker nədir? Built-in speaker normalda biz speakerləri kənardan qoşuruq, bunu bilirsiz. Microbitin e, 01 və ya e, 2 portlarına, adətən 0 portuna qoşuruq, bunu bilirsiz. Bu şəkildə qoşub kolonqalarımızı musiqi səsləndiririk. Yeni Microbitlərində isə öz üzərində e, bir deyək, hər hansı bir e, səs e, vasitəsi var, speaker var və siz o speakeri söndürə bilərsiniz. Məsələn, biz sonrakı dərslərdə məsəl LED mensində indi növbət dərsimizdə öyrənəcəyik ki LED-lər də eyni şəkildə yandırıp söndürmək olur. Yəni Microbitin öz üzərindəki LED-lər də istifadə etmədiyiniz halda söndürürsüz. Yəni eyni şəkildə də Microbitin öz üzərindəki səs dinamiklərini istədiyiniz vaxt yandıra və ya söndürə bilərsiniz. Və beləliklə biz ə, Music menyusunu tam şəkildə nəzərdən keçirdik. Düşünürəm ki sizin üçün faydalı bir video çarxı oldu və öyrəndiklərinizi öz layihələrinizdə yaradıcı şəkildə tətbiq edə biləcəksiniz. Növbəti dərsimizdə biz LED menyusunu nəzərdən keçirəcəyik. Diqqətiniz üçün təşəkkür edirəm. Növbəti video çaqlarda görüşənə qədər deyirəm, hələlik.